Axşamınız xeyir olsun mənim gözəl bacılarım. Bu cümə gününüz xeyirli olsun, bərəkətli olsun. Allah hamınıza can sağlığı versin. Xətdan bəladan uzaq eləsin. Bu günlər istəyirdim ki, bir balaca çəkiliş edim sizinlə. Demək, gözəl qarıyağım, hava çox mülayimdir. Baxmayaraq ki, fevralın axırıdır. Ancaq ki, qış çıxmaq istəmir ki, yaz gələ deyə olar ki, Və çox gözəl havadır. Qar da yağır. Adamın deməli kəsəbləri çox ə, sakitləşir. Mən indi işdən evə gedirəm. Bir balaca istədim sizlə ə, sizə çəkiliş edimi göstərim. Mən sabahlarım boş bişirmək istəyirdim. İndidən dedim, girim produktlarımı alım. Bax burada da bu yolun obrizində mağazinimiz var. Mağazanın adı Petiorçıqdır. Burada demək olar ki sərfəli qiymətə produktları svejə alıb, yəni nə istəyirsən alıb bişirmək olar. Mən sizinlə nəyə görüşmək istəyirdim ki, yəni sizinlə indi mağazina girəcəm, çəkə-çəkər ki, göstərəm mən nə qədər Bu xəçliyirəm bir qazan boş bişirməkdən ötürü. Çox gözəl bir borşa alınacaq. Borşun içində bütün vitaminlər, xeyirli vitaminlər olacaq. Sizə də bişirməyi məsləhət edərdim. Bu bişirməyi Allah qoysa səhərlərim bişirəndə görüşərik sizinlə. Ancaq bu günlərim indi istəyirəm ki görəm nə lazımdır, onu alam sizinlə çəkə-çəkə alıb mağazina göstərmək istəyirəm sizə. Bağışlayın nə isə düz demədimsə, sizdən çox üzr istəyirəm. Əlimdə tutmuşam telefonu bir əlimdə, bu bir əlimdə vəş var, neşət e, eləyir. Yaxşı mənim gözəl bacılarım, mən girim onda mağazina, yolu keçirəm, mağazina girim, sizinlə yenə görüşərik. Demək gəldim mağazina, keçirəcəyəm. İndi buradan lazım olan produktları götürüb sizə göstərəcəm məhsucularımı. Yaxşı görəndim. Sonra pomidor da var. Yaxşı pomidorlar da. İndi hamsılandan sonra evə gedib çəkib sizə göstərəcəm nə qədər Demək mənim, mənim bacılarım aldım. Çıxıram pətor çıxıxdan. Demək mənim bacılarım mağazina gəl e, getdim, gəldim. Sizinlə istəyirdim ki aldığım produktları bölüşüm. Demək almışam bir dənə qırmızı divər almışam, çox gözəl idi. Börcü, köyək titif fasuldu, bu da çox gözəldi, qırmızı. E, Burda da şuit var. E, o da zövqə görədir. Kim istəyərsə, kətkə kim istəyərsə tökməs. Kələmdir. E, bir də ki 1 kilo ət almışam sümüllü ət. Bu sümüllü ətin əlbəttə ki 1 kilo onu mən ora tökməyəcəm. Ona görə ki 1 kilo ət mən bişirdiyim, e, götürdüyüm e, qazana çoxdur. E, çoxdur. Ona görə mən istəyərdim ki bu ərzaqlara nə qədər pul gedib həmen o çəkidə sizinlə bölüşüm. Demək aldığım produktların siyahısıdır. 160 manat pul xərçəmişəm bu bir belə produkda. Ətdən əlavə, çünki ətə malət idi, ətin kilosu 300 manatdır. Adilni bunu bu yeməkdə evdə ət var idi, ancaq ki mən buna qatmadım. İstədim ki adilni görsədim sizə. Mənim gözəl bacılarım. Ətdən hardəsə demək olar ki, yarım kilo götürərəm, bişirməkdən ötürü. Bu da eləsin 150 manat. 150 manat, 160 manatda produktumuzun, ərzaqlarımızın pulu bağışlayım. Eləyər 310 manat belə. Qəpdləri saymıram. Ona görə indi başlayaq bişirməyə. Bişirdikcə bu prosesləri sizinlə bölüşəcəm, mənim gözəl bacılarım. Mənim gözəl bacılarım bu mənim ətimizi götürürəm sümüklü yerin birəsə ət, yağlı, ətli yerin qoydum qaynamağa. Qaynasa əzıqları tökəndə gələcəyik. Siz də, də nəzərinizə çatdırın ki, mən əti qaynadandan sonra birinci burun tökürəm suya. Suyun dəyişirəm, qaynadıram. Qaynadan sonra suyun dəyişib yenə üstünə su tökürəm. Evimən gözəl nəzərimizə... bacılara, bu günlərim istəyərdim ki sizə ə qaçaq naboru göstərim. Nə mənada istədim göstərim, sizinlə bölüşüm. Demək mən birinci videomda az çox da olsa məlumat vermişdim ki, mən işləyirəm. Vot bir az olar ki, gördüm bir dənə xanım yazır ki, bəs siz harda işləyirsiniz? Mən bir az məlumat verim harda işləməyimdən. Demək olar ki, bəlkə də bəzilərlə maraqlı olmaz, ancaq ki istəyirdim ki, bir balaca məlumat verim. Mən uşaqlarla işləyirəm, uşaq evində çalışıram ə e, nə vaxt deyəndə ki, mən e, kanallaşmışam, bəs belə bir e, işlə istəyirəm, e, məşğul olam. Mənim e, valideynlərimdən biri tacik vətəndaşıdır. Uşağın gətirir bizə e, biz qrupımıza gətirdi mənə belə bir gözəl nabor hədiyyə elədi ki, bişirin, yəngi istifadə edə bilərsiniz. İndi mən istəyərdim ki, bu günlərin borcumuzun Ərzaqlarım bax bu gözəl hədiyyə ilə ürəyimlə hazırladım, sizinlə bölüşüm mənim gözəl bacılarım. Çox gözəl bıçaqlardır. Çox əladır. Görünüşləri çox gözəldir. Yəngi hər bir qadının mətbəxinə gözəllik verər. bıçaqlardır, nabordur. İndi fitlik bişirməyə. Ərzaqlarımızı təmizləməyə əlimdəki çuğundurdurdu sıqla. Demək, borş bunsuz bişə bilməz. Bunsuz borş olmaz. Gözəllik verən, dad verən. Borşu bişirmək hamı bacarır. Yəni ki, mən belə başa düşürəm ki, poş bişirmək bilirsiz necədir. Plov etmək kimidir. Gərək sevə-sevə qayrəsən, sevə-sevə bişirəsən. Sevə yəni əgər bunun bütün texnologiyasına fikir verməsəniz borşu yox, sadəcə deməyə olarkı çuğunduru supa alınır. Ona görə lazımdır ki, çox biraz e, nəcər lazımdır, nəcər göstərilir, bişirilməyə fikir verəsiniz. Yəni borşu elə baş görürsünüz ki, Azərbaycanımızın ən sevimli aşıdır. Həmə bişirə bilər. Ancaq başqa rayonlara qonaq gedirik ee yeyib dadına baxanda deyirik ki ha, mən başqacır bişirirəm. Baxmayaraq ki bu da Azərbaycan plovu adlanır, ancaq ki məndə başqacır adlanır. Ona görə gərək əslin əsl Ukrayna borşuna e, diqqət edəsən, fikir verəsən. Nə cür hansı ərzaqlar nə qədər qovrulur, nə qədər yağ tökülür, hamısına gərək fikir verəsiniz. Kökümüzü yumru şəkildə doğradıq. Doğrayandan sonra bax belə uzun doğrayırıq. Yenə xatırladıram, kim istəyərsə törkadan keçirə bilər. Ancaq ki belə yaxşı olur, belə bütün vitaminlər hiss eliyirsən yeyəndə. Çox dadlı olur, çox gözəl alınır. Hər kökün, çuğundurun, göyərtinin bibərlərin hərəsi özü bir gözəl dadlı gözəl bacılarım, əlləri duzlu, bərəkətli bacılarım. Kökümüz artıq hazırdır, doğramışam. İndi istiyərdim ki, belə qırmızı bibərdən istifadə edeyim. O da çox gözəl dad verir, çox gözəl rəng verir. Sizə də məsləhət eliyərdim. Bişirəndə boşa belə tökməyi yəni, bu bibərdən. Öz bişirdiyim qazanda 2 borcun miqdarına bir dənə bu ölçüdə, nə o, bu böyüklükdə bibərdən istifadə eləyirəm. Demək olar ki, yay fəsillərində çoxlu pomidor da tökürəm. Yaşıl bibərdən də istifadə eləyirəm. Çox gözəl dad verir. Ancaq bu günlərin mən ancaq bir dənə qırmızı bibərdən istifadə edirəm. Siz nəcür istəyirsiniz, sizin zövqünüzə baxır, eləyirsiniz. Xatırladım ki, bu borşu bişirməyi mənə gözəl bir yaxın ıı, qonşum Lyuda <laughs> öyrədiribdi. Necə Ukrayna borşun bişirirlər. Elə neçə illərdir mən bu üstündə, gözəl bacılarım. Yağımızı, duru yağ, qarqadalı yağı olmasa da günəbaxan yağım tökmüşəm, qızıb indi çığındırı tökürəm. yağda çatdırıram. Qoyuram bir az qızarı, çox qızartmaq olmaz. Elə üsullar e, var ki, soğanını qızardırsan, sonra elə boşqular var ki, sonra çubun durur. Soğanla qızardırsan, ki, qızardaşam istiot, bibər, pomidor niştir. Qoyursan içünə. Ancaq bu Ukrayna boşqularında. Əsl belə bişirilməlidir. Nədir mənə öyrədədilər, Nigar xan. Və belə də Mən elə də bişirirəm. Demək bunu biraz yağda qoyandan sonra bir az da özünə gəlsin, qızarsın. Sonra mən ona 1-2 qaşıq pomidor püresini gezəcəyəm bacılarım. Demək olar ki, ərzaqlarımız hazırdır. Soğan doğrama qaydasını göstərmədim. Bu açıq məsələdir ki, hamınız bilirsiniz. Allah sizə var eləsin, əlləriniz həmişə gözəl-gözəl bişirimlərdə olsun. Bişir, bişirin, ailənizlə bir yerdə ürək açıqlığı ilə yiyin. Soğanımız hazırdır, qırmızı bibərimiz artıq hazırdır, doğradım. Kartofumuzu təmizləmişəm. Bir də ki kökümüzdür. Göyərtimizdəki pişənə yaxın doğrayıb tökərəm inşallah. İndi başlayaq soğanımızı bir az çox elə yox, biraz soğanımızı qızartıraq, qarışdırırıq Kısa hər tərəfinə yağ Yandı düşürülsün. Qızardısı çox qızartmaq olmaz. Çox belə qızardıq, yandırmaq olmaz. Bunu biraz, bir az hər tərəfə bu 5 dərcə düzülür, soğan özünə gəlir. Hələ tut deyirik. Soğan özünə gələndən sonra doğranmış köklərimizi də çəkirik. Köklə soğanı bir yerdə yenə hər tərəfə bu 5 dərcə, 2 dəqiqə, kürsüyə dikdik, biraz tül gibinə qarışsın. Sadəcə soğanımız biraz qovruldu. Şimdi kökümüzü tökürük, doğrandı, doğradığımız kökü. Çok güzel boşalınacak. Bu seyf dermanın da bir ısır dermanıdır. Şöyle bir şey kar yağı. İsti boz. Yediğim de şey üstünden de. Güzel bir tek ortu çayı. Olgun anadan gelme. Soğanla biraz karıştırırız. Gözlüyürük. Biraz kök özüne gelsin. Ondan sonra biber biber. Demek artık hazırdı. Soğanımızla kökümüz. Gözünüz benim güzel bacılarım. Çok kızarmıyor. Lazım değil çok kızartmak. Bunun özü su içine tüken de içine. Özü geçecek. Yine de e, pişecek. Yumuş olacak. Size göstermiştim. Çuğundurla, tamar, biraz da şeker tozu. Yağın içinde. Çuğunduru biraz karıştırdık. Biraz un da tökmək lazımdır. Yəni un tökəndə biraz demək olar ki, hələm salır. Un biraz hələm salır. Bax belə tökdük, qarışdırdıq. Demək olar ki, hər şey hazırdır. Bulyonumuz hazırdır. Bir dəfə mən sizə xatırlatdım ki, suyun dəyişmişdi. Demək, burada çuğundurumuz hazırdır. Soğanımız köklə boğrulub hazırdır. Bulyonumuz qəşəng qaynayır. Bulyonumuz tər təmizdir. Kartofuğumuzu da bax belə dördbucaq şəkildə doğramışam. Artıq hazırdır. Birinci tökürük kartoflarımızı. Bulyonumuza birinci kartoflarımızı tökürəm. Məngə görək ki kartoflar həmçinin həlim verir. Demək olar ki, qoyuşumuza çox, çox gözəl olur. Tökəndən sonra hardasa bir 3 balaca çay qaşığı ilə bir duzu tökürəm. Qarışdırıb yedirəm kələmizi. Bu, Həm öz qazanına görə kələm götürür. Onu bilirsiniz, mənim əzbacılarım. Demək, kələmi bu şəkildə doğrayır. Elə maşınlar var ki, kələmi qoyursan özü hazır doğrayır. Türkalər var, keçirirsək türkalardan. Ancaq mənə belə xoş gəlir. Nazik şəkildə, məşallah, bıçağımız da çox gözəldir, çox iti idi, çox ələ uyğun olan bıçaqdır nazik birlə doğrayırsınız. Demək, qarğılovumuzu tökmüşük. İndi kələmimizi qazanımıza aparıb tökməliyəm. Sonra qızartdığım soğanı, köklər tökürəm. Zülxumuzu tökürəm. Ondan sonra bibərimizi, göyərtimizi, bibəri soğanla çox adam qızardır, ancaq ki mən elə etməyəcəm. İstəyirəm ki bibər yəni pomidor olsa, pomidorla bibəli bir yerdə qızartmamaq şəklində tökürsən, çox dadlı alınır. Yəni mən pomidor da ola bilərdim, ancaq istəmədim ki, pomidorla edəm. Biz əvvəlcə çəkilişin əvvəlində xatırlatmışdım ki, nə qədər pul gedir, biz azan mağazana qədər pul xərcləmək olar. Ona görə həmin pul məbləğində istəyirəm ki, Burşumuz alaca e, məlumat vermək istəyərdim göyərtələrdən. Demək məndə göyərtələr var burda. Ee, pətruşkadır, bir də ki belə şüyütdür. Bunu ee, demək doğramamışdandan əvvəl mən həmişə dovğaya da bilyidirəm. Demək bunların zoqlarından bir az e, lazım olmayan yerin kəsim atdım. Ancaq bunu indidən mən göyərtini ee, baxmayaraq ki axırda tökürəm, indidən mən doğrayıb tökürəm ə qazanımıza çünki çox gözəl dad verir, çox belə iyi də qəşəng olur. Sizə də məsləhət eləyərdim ki, belə düyün soqların əvvəlcədən tökəsiniz. Mən bilirəm ki, siz hər şeyi bilirsiniz. Mən sizə baxdıqca ə, çox fəxr eləyirəm. Hər birinizin kanalına baxıram. Demək olar ki, mən qabaqlar belə çıxmasın, pis çıxmasın. Demək mən qabaqlar baxardım ancaq ki belə yazılmaq olar kiminsə kanalına nəsə like qoymaq olar. Sözün üzü mən bundan heç birin bilmirdim. Ancaq baxardım, maraqlanardım görüm Azərbaycan xanımlarımız necə yeməkləri eləyirlər. Il Bu günə nə bişirəm, nə maraqlı olsun aləm üçün. Onda belə baxardım. Demək olar ki mən hardasa bir 2 il 4 il idi ki baxıram ə, hər birimizin kanalına. İndi çox xanımlarımız kanal açır. Hamınıza uğurlar arzuluyuram. Hamınızın kanalı uğurlu olsun. Mən e, belə baxanda sizə elə bilirəm ki, həqiqətən də səmimi deyirəm, sizinlə oturmuşam, baxdı belə e, dərtdəşəyirəm. Qəribçilik doğrudan da e, yaxşı bir işdir. Hey, Ancaq atır, yaxşı ki e, kartoflarımız hazırdır göyərtənin yuxarı hissəsini doğru ütimişdim ki, indidən bişsin, yaxşı dadı versin. İndi də kələmimizi tökürük. Kələmi də kələm təzəkələmdir. Təzəkələm olduğuna görə hardasa bir 10 dəqiqə bəsdir ki, çox da vitaminini e, getməsin. 10 dəqiqədən sonra e, bibərimizi, göyərtimizi töküb göstərəcəm mən qız albacılara. Demək mən e, sizə Bir də xatırlatmaq istəyərdim ki, demək bizim burada doğranlı qırmızı bibərimizdi. Bir dənə göstərmişdim sizə. Məndə evdə belə bir çilli adlanan qırmızı bibər var. Çox ə, acı bibərdir. Əgər sizə acı olmazsa, yemək məsləhət bilmirəm. Baxmayaraq ki, mənə də olmaz, ancaq ki, borşa, Ukrayna borşuna çox dad verən deməyolar ki, bax belə çirlib e, bibərləridir. Çox gözəl dad verir, çox. Mən də çox risk etmək istəmirəm. Bir balaca doğrayım, dad versin. Bir də e, aromatı yaxşı olsun. Borşu çox gözəl iyi verir. Bir də limon. Limonu sizə göstərim. Para limonunu ən axırda borşumuzun üstünə sıxacam. Kimdə varsa hazır limonlay olur, belə kislata. Onu da tökə bilər. Ancaq məndə evdə var limon. Ə, belə qərarə gəldim ki, limon sıxsam yaxşı olar. Göyərtimiz də hazırdır artıq, yuwarlıq, doğranlıq. İndi bor kələmimiz də hazırdır. Bibərimizi töküb göyərtimizi. Demək, keçərtmək istəyir. Ə, demək, kələmimiz artıq qaynayır. Bizdə mən yəqin siz yanınızda olar birinci göstərmişdim lobya. Belə e, konservə qabını, no, konservə olunmuş lobyası kimdə varsa qaynadıb ev lobyasından da istifadə eləyə bilər. Paçkada da satılır. Elə də qaynadıb tökmək olar. Ancaq mən belə edəmişəm. Demək, lobyamız hazırdır. Soğanla e, kökümüz hazırdır. Çox e, qızarılmıb. Burada da çuğundurumuzla e, çuğundur, şəkər tozu, yağ, un. O da demək olar ki, hazırdır. Az qalıbdı. İndi bir az qaynarə düşsün. Yenə yeməklərimiz qaynadı. Kələmə qaynayandan sonra kələmizi tökürük bura lobiyamızı. Lobiyə kimin xoşu gəlmir? Lobiyasız da bişirə bilər. Lobiyamızı tökürük, qəşəng qarışdırırıq. Bax belə. Sizə bir şey də xatırladım ki, əgər kimdə bük qsoq e, e, ət varsa onu əvvəlcədən çıxardıq, doğrayır, salat üçün də istifadə eləyə bilər. Əgər borşu kimi ətli çoxlu istəyirsə, elə də edə bilər. İndi kök üçün köklə soğanını qəşey sıxırıq. Limon həm bir az duşmazə e, yedir, nəm gözəl vacılar. Həm də ki bax bu Çuğundurun rəngini saxlayır. Bir az sonra bax belə. Bu qırmızı bibərimizi svej olsun, pomidor, qırmızı bibər, yaşıl bibər, hansı olsa olar. biz dəfədə qarışdırırıq. Yəni ki, bunları demək istəyirdim ki, çox da qaynatmaq lazım deyil. Ona görə ki, bizdə bütün produktlar hazırdır, bişirilmişdir, ətimiz qaynayıbdı, suyun bir dəfə dəyişdirmişik, kartovumuz artıq bişib, kələmimiz də hazır olandan sonra tökmüşük qızartdığımız ərzaqları. Demək olar ki, ona görə ki, çox lazım deyil. Qalən qaynadanda həmişə yeməyi görürsünüz ki, çəyərisindəki olan bütün ərzaqlar çilidir. Da da qaçaq. Bibəri də tökdüm. Bir də sizi ə, ə, xatırlatmaq istəyirdim ki, mən ə, sarımsaq həmişə tökürəm. Kim istəmirsə tökməyə də bilər. Ola bilər ki, elə ailədə elə olur ki, ailə üzvlərinin sarımsaq sevmir. Yəni ki, özü yemək yeyəndə öz boşqabına əlavə edir. İndi mənim belə gözəl bacılarım, boşluğumuz artıq demək olar ki, hazırdır. Hardasa bir 2-3 dəqiqədən sonra keçirirəm. Göyərtsin, töküb altını keçirib, e, yarım saat platen üstündə saxlayıb hazırdır. Lavrolor listimizi də tökürük. Bax belə. Bir az gözləyib nə gözəl çıxıb, maşallah, maşallah. İnan ki, sizlər o qədər ürəkdən həvəslə hazırlamışan ki, hələ demək olar ki, məndə belə boş alınmıb sözüm düzdür. Çox gözəl alındı. Mənim gözəl bacılarım, həqiqətən də bişirin, siz də sizə də məsləhət edirəm. Bişirin, yeyin. Allah canınızı sağ eləsin. Demək, mənim gözəl bacılarım, süfrəmiz hazırdır. Borşumuz artıq hazırdır, bişibdi. Demək, mən sizə ə, xatırlatmaq istəyirəm ki, demək, sarımsağı mən belə xırda-xırda doğramışam. Kim istəyər sarımsağı öz bişirdiyi e, qazana tökə bilər. Kim istəməs ki, bud evdə, ailədə məndə oğlum sevdiyi üçün bax belə tökürəm sarımsağı. xoşu gəlir. Bir də ki smetan. Kim istəyər mayonezlə də yiyə bilər. Bir də smetan. Smetan da həmçinin kim nə qədər istəyir. Hansı e prosentdə var, yağlısı var, yağsızı smetanların. Hansı E, prosetdə istəyirsə alıb töküb qayara bilər. Çox adam özü evdə qayırır smetanı. Bir də ki, qara çörəyimiz. Borşu qara çörəklə yemək çox xeyirlidir, çox dadlıdır. Sizə də bişirməyi məsləhət eləyirəm. E, çox sağ olun ki, vaxtınızı ayırdınız. Baxtınız e, necə bişirirəm. Nuş olsun, bişirin, yeyin. Süfrəniz açıq olsun. Bir də sizli mənim gözəl bacılarım, gözəl analarım, xanımlarımız Azərbaycanımızın fəxri olan qadınlarımız, sizi qarşıdan gələn 8 may Beynəlxalq Qadınlar münasibətilə səmimi qəlbdən təbrik edirəm. Həmişə həyatınız dəyərli olsun, xoş olsun, bütün sevinçli həyat sizin olsun. Sizi çox-çoxlu təbrik edirəm. Bir daha kanalıma abunə olmağı